Şəmkir rayonunda daha 8 kəndin elektrik təsərrüfatının yenilənməsi prosesinə başlanılıb. Aparılan işlər çərçivəsində istismar müddətini başa vuran, Sovet dönəmindən qalan elektrik dirəkləri və hava elektrik xətləri yeniləri ilə əvəzlənir. Azərişıq Açıq Səhmdar Cəmiyyəti tərəfindən aparılan tədbirlər çərçivəsində daha 4000-ə yaxın abonentin fasiləsiz və dayanıqlı elektrik enerjisi təminatı yaxın müddətdə başa çatdırılacaq. 1961-ci ildən çəkilmiş xətlərdir və hal-hazırda yenilənmə işləri tam aparılır. Bu dövr ərzində demək olar ki, bütün istismar müddətini başa vurmuş dayaqlar və elektrik veriliş xətləri hamısı yenisi ilə əvəz ediləcəkdir. Bugünə qədər 2400-ə yaxın dəmir boru dayaq, 170 ədəd dəmir beton dayaq və 40 kilometrə yaxın sip kabellər çəkilmişdir. Şəmkirdə elektrik xətlərinin yenilənməsi ilə bağlı işlər çərçivəsində 5 kənddə elektrik təsərrüfatının yenilənməsi bitib. Başqa sözlə desək, yararsız elektrik xətləri sip kabellərlə əvəzlənib. Yeni dəmir boru və dəmir beton dayaqlar bastırılıb. Sovet dövründə bizim kəndimiz böyük kənddir. Külək əsəndə, müəyyən təbii fəlakətlər olanda kənddə işıq haqqı barədə problemlər yaranırdı. Tez-tez işıqlarımız keçirdi, narahatçılıq olurdu, qəzalar yaranırdı. Ancaq indi kənddə kabelləşmə gedir və indi artıq o problemlər yoxdur. İndi bizim kəndimizdə bu gözəl xət çəkilir, kabelləşir. Kəndimizdə indi işıq daim olacaqdır, biz buna inanırıq. Işıq yanılmırdı, qaranlıqda qalırdıq, uşaqlar, gecələr, televiziya baxa bilmirdi, ən yaxşı verişə baxa bilmirdi. Həm də indi baxacaq. Hazırda Şəmkir rayonunun elektrik təsərrüfatının yenilənməsi istiqamətində işlər davam etdirilir. Xüsusən rayonun dağ kəndlərinin elektrik təsərrüfatının yaxşılaşdırılması üçün hazırlanan tədbirlər planının icrası tətbiq ediləcək.